Xəbər TV-nin əməkdaşları Vertebra Onurğa Tibb Mərkəzinin baş həkimi, tanınmış vertebroloq, Avropa və Vatikan Bonfisi Akademiyasının fəxri akademiki, Ümumdünya Səhiyyəsinin aparıcı mütəxəssisi, Oxford Akademik İttifaqının fəxri professoru İradə Gülmalı qızı Hacıyevanın həyat və fəaliyyəti ilə bağlı rəhbərlik etdiyi klinikanın həkim və pasiyentlərinin fikirlərini öyrəniblər. Mənim qızımın 5 yaşı var. Uşaqda skalyoz əyilməsi, onurğa əyriliyi demişdi həkimlər. Yəni biz çox həkimlərdə olduq. Türkiyədə, Almanya'da, başqa yəni burada daha yaxşı bir klinikalar deyilən yerlərdə həkimlərdə olduq. Hər bir həkim uşağa əməliyyat edir. Sadəcə mən özüm bir ana kimi əməliyyatı heç rə qəbul edə bilmirdim. Uşaq çox körpədir və İradə xanımın səhifələrini həmişə izləyirdim. İlk dəfə oldu ki, İradə xanımla tanış olduq və İradə xanım 3D short tədavisi məsləhət gördü və biz bu tədavinin müalicəni artıq 12 günümüz tamam olub. Çox şükürlər olsun İradə xanımın sayəsində Melissanın onurğa əyriliyi demək olar ki, artıq düzəlmək üzrədir. Və yəni çox deyilmiş bu əməliyyatların nəticəsi, yəni müalicə ilə heç kəsin edə bilməyəcəyini İradə xanım çox şükürlər olsun qızım müalicə elədi. İradə xanımla mən bu klinika açılandan bərabər çiyin-çiyinə çalışıram və bu çalışdığım illərdə mən İradə xanımı bir neçə aspektdən tanıdım və tanımağıma da çox şad oldum. Birinci növbədə İradə xanım peşəkar həkimdir. Öz sənətini çox sevən, öz üzərində çalışan və daima yeniliklərlə maraqlanan, bu yenilikləri bizim klinikamıza tətbiq edən, müxtəlif aparatların klinikamıza gətirilməsində yaxından iştirak edən bir rəhbərdir. Eyni zamanda İradə xanım elmi işlərlə də məşğul olur. Yəni onun kitabları, onun titulları artıq nəinki Azərbaycanda, Azərbaycandan kənarda da tanınmaqdadır. İradə xanımın təşkilatı işlərinə gəldikdə isə o, belə deyək, böyük bir ailənin, vertebra ailəsinin həm anasıdır, həm atasıdır, həm onun müdrik bir rəhbəridir. Bizim klinikada elə bir işçi tapılmaz ki, o boynuna almasın ki, hansı bir çətinlik olubsa İradə xanım həmişə onun arxasında durub. Klinikamıza müraciət edən xəstələrin, patientlərin ultrasəs müayinəsini aparıram. Bizim klinikamızın rəhbəri professor doktor İradə xanım Hacıyeva müxtəlif onurğa xəstəliklərinin müalicəsini, diaqnostikasını, bərpasını müvəffəqiyyətlə aparır. Bura həmçinin professorun özünə məxsus metodiki müalicəvi üsulları da daxildir və bu üsullar dünya tipində də qəbul olunmuşdur. Mən fəxr edirəm ki, İradə xanımla birlikdə çalışıram. İradə xanımın üzündəki təbəssüm, isti münasibət bizə çox yüksək enerji bəxş eləyir. Bizə xoşdur onunla işləmək. İradə xanım həmişə bizə maddi və mənəvi cəhətdən çox dəstək olmuşdur. İradə xanım hər zaman bilik və bacarıqlarını daim bizə öyrədir. Bizə göstərdiyi sevgi və qayğını hər zaman pasientlərə də göstərir. Mən fəxr edirəm ki, professor İradə xanımın kollektivində çalışıram. İradə xanım tək gözəl baş həkim yox, təşkilatçı, savadlı həkim, həm də gözəl insandır, qayğıkeş. Bütün kollektivimizə doğma insan olub və müalicəvi həkim kimi də çox gözəl fəaliyyət göstərir. Hər bir xəstəni müalicədən əvvəl, çox böyük bir xəstəmiz, yəni sayılı xəstəmiz var, lakin ona baxmayaraq həm müalicənin əvvəlində, ortasında və nəticəni görüb bir yerdə sevinir. İradə xanımı tək biz yox, həkimlər, tibb personalı, həm də xəstələrimiz, uşaqların valideynləri çox böyük bir məhəbbətlə, istəklə yanaşırlar. Həyat yoldaşımı İradə xanımın yanına gətirmişdim və belə bir xoşbəxt, şəxsən mənim üçün xoşbəxt gün ona görə ki, mənim dahi, mənim üçün sayılan dahi müəllimlərimin bu evladıdır İradə xanım, Gülmalı müəllim və Məryəbat müəllimənin. Bu hər iki valideyn bütün Şəmkir zonasında məşhur bir ailədirlər. O rayondan çıxan əksər elmi işçilərin, elm adamlarının, 90%-dan da çox hamısı Gülmalı müəllim və Məryəmət xanımın tərbiyəsindən böyüyüb, başa çatıb, yüksək səviyyələrə çatmışdır. İradə xanımın bu da yaratdıqları onurğa mərkəzi bütün Bakı üzrə məşhurdur.
buradan şəfa alan xəstələrin sayı günü gündən artır. Hamı buradan razı halda gedirlər. Burada təbii üsullarla müalicəyə daha yüksək qiymət verilir. 16 millimetrlik bel yırtığını təbii üsulla müalicə eləmək bu qeyri-adi bir dünya üzrə bir haldır. Bu şəxsən təsdiq olunmuş və beynəlxalq səviyyədə təsdiq olunmuş bir hadisədir, qeyri-adi hadisədir. Ona görə də mən bütün onurğa sütunundan əziyyət çəkən, əyrilikləri olan bütün xəstələrə məsləhət görürəm İradə xanımın klinikasına, 8-ci mikrorayonda yerləşən onurğa mərkəzinə istiqamətlənsinlər. Burada onlar öz şəfalarını tapacaq, dua oxuya-oxuya bu insana gedəcək. Qeyd edək ki, Vertebra Onurğa Tibb Mərkəzinin baş həkimi, tanınmış vertebroloq Professor İradə Gülmalı qızı Hacıyevanın rəhbərliyi altında fəaliyyət göstərən tibb ocağı günün tələblərinə cavab verən tibb mərkəzidir. Vertebra Onurğa Tibb Mərkəzində çalışan həkim personalının vətəndaşlarımıza keyfiyyətli tibb xidməti göstərmələri üçün hər cür şərait yaradılıb.